Zəngilanın Ağalı kənd sakinləri 28 il sonra doğma yurdlarında qurban kəsiblər. Qurban bayramı ərefəsində kəndlərindəki quruculuq işləri ilə tanış olan Zəngilanlılar ilk ağıllı kəndin sakinləri olmaqdan qürur hissi keçirdiklərini və tezliklə kəndə qayıtmaq, burada həmişəlik yaşamaq niyyətində olduqlarını bildiriblər. Ol. Qurbanlar kəsilib, yemək bişirilib, süfrə açılıb. Zəngilanlılar üçün bayram bayrama qarışıb. Bizim Ağalı cəmatımız əkdilmişdi ki, torpaqlarımız çıxılan azad olsun, qayıdıb gəlib burada biz qurbanlarımızı kəsək. Şükürlər olsun ki, bu günləri o qurbanları bu günləri bu Ağalı kəndində onlar kəsdilər. İstəklərinə nail oldular. Ağalı sakinləri, Çocuq Mərcandan büzü buyana gələnə qədər onlar o qədər onların gözyaşları vardı ki, onlarda o gözyaşları sevinç gözyaşları idi sakinlərə ağıllı kəndin mahiyyəti, layihə çərçivəsində görülən işlər barədə məlumat verilib. Bildirilib ki, ağıllı kənd pilot layihəsi Zəngilanın 1-ci, 2-ci, 3-cü ağıllı kəndlərini əhatə edir. Layihənin icrası əsasən 5 komponent Yaşayış, istehsal, sosial xidmətlər, ağıllı şəhər təsərrüfatı və alternativ enerji sahələri üzrə aparılacaq. Ərazidə ilk dəfə tam izolyasiya olunmuş və innovativ tikinti materiallarından istifadə edilməklə 200 fərdi evin tikintisi nəzərdə tutulub. Bizim üçün gözəl şərait yaradırlar burda. Bizim üçün gözəl evlər tikirlər. Hər bir şəraiti qururlar. Onlar üçün minnətdaylar. Dünya səviyyəli, dünya səviyyəli bizim üçün bir evlər tikirlər, şərait yaradırlar. Onların hər birinə təşəkkür edirəm zəhməti keçənlərin. Hər birinin minnətdarıq ki, bizi belə əziyyətimizi çəkib gətiriblər. Bizə belə şərait qururlar. Öz də bu günkü gündə, Qurban bayramının ərəfəsində, Qurban bayramının günündə. Bundan gözəl nə ola bilər bizə? Gözəl təklifdir. Dünyanın gözü bu kətlə olacaq, bu ağıllı kət layihəsində. Bu günlər siz bilirsinizsə ki, Qurban bayramıdır. Biz Qurban bayramı ərəfəsində bax gəlmişik. Qurban kəsirik, qurbanlar kəsilir və Qurban bayramını öz kəndimizdə çox şükürlər olsun, öz kəndimizdə qeyd eləyirik. Baş şəhəri, şəhid ailələrinin qarşısında baş əyirik. Qazilərimiz var. Qazilərimizi Allahdan şəfa diləyirik. Ağıllı kənddə ev daxili mühəndis, kommunikasiya, isitmə sistemləri də ağıllı texnologiyalar əsasında qurulacaq. Müasir məktəb, bağça, poliklinika və elektron idarəetmə mərkəzləri inşa olunacaq, turizm infrastrukturu formalaşdırılacaq. Bütün yaşayış evləri, sosial obyektlər, inzibati və ictimai yaşayış binaları, kənd təsərrüfatı məhsullarının emalı və istehsalı prosesi alternativ enerji mənbələri ilə təmin ediləcək.